მე ჟურნალისტი ვარ. ჟურნალისტი თუ ხარ, უნდა იცოდე რომ ლენტა საკეთ გადმოკვეთა შეიძლება. იქ რო არის გაბული ლენტი, არ შეიძლება. ერთსაღი აი ეს და მიბძანდი, მიბძანდი აი აქედან გადაიღე. ხო, ფთილად არ ჩავარდე, ფთილად. ფთილად არ ჩავარდე, აი აქედან ბატონო გადაიღე. ე, gördüğünüz kimi qaz doldurma məntəqəsində avtomobildə yağın çıxdı. Qaz partiyibdi. Yük maşından zil, Rusiya istehsalı olan zil avtomobildə yanğın başladı. Hadisə yerində yanğın söndürən polis əməkdaşları səfərdar olubdur. Aygaş, bir yer dursan. Aygaş. Bir yer dursan. Bir 255 qaz məntəqəsində yanacaq doldurma məntəqəsində, yəni qaz yanacaq doldurma məntəqəsində zil markalı yük maşınında yanğın baş verdi və bundan sonra ehtimala görə partlayış baş verdi. Səbəblər hələ ki məlum deyil. Hadisə yerinə yanğın söndürən briqadaları cəlb olunubdur. Həmçinin də ki ətraf lenti alıbdır. Və səhədi yaxından çəkiş edir. Buna polis əməkdaşları icazə vermədi.
ის გადაღება და ყველა სხვა შეიძლება რა. მოდი ესე გავაჩინო. მე ვენტი არ Marinyol ərazisində 555 qaz doldurma məntəqəsində partlayış baş veribdir. Buna səbəb nə olduğu məlumdur. Amma burada bir yük maşını zərər çəkibdir. Yükdə o avtomobil yana yanmışdır. Səbəblər hələ ki dəqiq deyil, polislər yaxına çəkilişə bizə icazə vermədi. Yəni,